hem Putin'in, hem Erdoğan'ın, hem İlham Əliyevin, yəni bu avtoritar üçbucaq daxilində olan müəyyən məsələlər var idi, yaxud müəyyən müzakirələr var idi ki, onlar bir proses yaratmışdı. Məsələn, ilk növbədə 2020 ikinci Qarabağ müharibəsi, 44 günlük müharibə. O 44 günlük müharibədən sonra yaranan müəyyən reallıq. Ondan o reallıqdan irəli gələn məsələlər. Məsələn, bir şey danışmışlar, böyük ehtimal yəni ilk növbədə onlar düşünürdülər ki, Azərbaycan əsas ərazisindən Naxçıvan arasında bir kommunikasiya olacaq. Zəngəzur kommunikasiyası deyilən həmin o yol olacaq, işlək olacaq və Rusiyanın FSB-si ora nəzarət edəcək. Ondan yəni Türkiyə də yararlanacaq və aydın məsələdir ki, ilk növbədə də Rusiya yararlanmalı idi. Yəni bu baş vermədi. Amma bu açıq qalan məsələlərdən birisidir. Bunun yanında da böyük ihtimal həmin o üçlük düşünürdü ki, Paşinyan iqtidarı devriləcək və tamamilə başqa bir reallıq yaranacaq bu bölgədə. Bu da baş vermədi. Bunun əksinə həm Zəngəzur Paşinyan qaldı iqtidarda, həm Zəngəzur koridoru açılmadı bundan istədiyi şəkildə, daha doğrusu Rusiyanın istədiyi şəkildə və üstəlik Paşinyan iqtidarı da Rusiyadan qopma prosesinə girdi. Yəni əslində bax Rusiyadan qopma bir yola qədəm qoyubsa Paşinyan və yaxud Ermənistan, bu nə deməkdir? Bu avtomatik yəni ona dəlalət edir ki, məsələn Türkiyə sərhədini açmalı idi daha Ermənistanla və hər şey etməli idi ki, Ermənistan Rusiyadan qopsun və daha çox Türkiyə yaxınlaşsın. Amma görürsünüz, yəni bu edilmədi. İndi sual olunur, niyə bu edilmədi? Bu Türkiyənin milli maraqları çərçivəsində deyilmi? Əlbəttə ki, milli maraqlar çərçivəsində. Amma bu edilmir nədənsə. Və tam əks proses baş verir hal-hazırda. Yəni Ermənistan Rusiyadan qopmaqda və Qərbə inteqrasiya etməkdədir. Təbii ki, bu məsələni müzakirə edirlər. Bunun yanında, yəni müzakirə ediblər böyük ehtimal bu gün. Yəni müzakirə mövzuları çərçivəsində olan əsas məsələlərdən birisi məhz budur. Və bu çərçivədə də sözsüz ki, Ermənistan-Azərbaycan arasında gedən danışıqlar, sərhədin delimitasiyası, demarkasiyası prosesi gedirmi, getmirmi, hansı formada olacaq? Böyük ehtimal bunu da danışırlar. İkinci məsələ hansın ki danışırlar? Ola bilsin ki, İsraillə münasibət məsələləri, İsraillə neftin satılması məsələsi. Bunun yanında da məsələn, indi müəyyən məlumatlar gəlir ki, məsələn, Rusiya neftini Azərbaycan vasitəsilə və yaxud Azərbaycan Rusiya neftinin dünya bazarına çıxması məsələsində Qazı, deyəsən Rusiya qazının. qazına da Avropaya aiddir. satılan qazın neçəkisi faizinsə Rusiya qazı olması. Neftinə də aiddir, qazına da aiddir, hər ikisinə aiddir. Dünya bazarına çıxarılması məsələsi. Yəni bax bu məsələ də var. Bu məsələ də var. Ola bilsin ki bunu da müzakirə edirlər. Bunu indi iqtisadi baxımdan mı ya kommersiya baxımdan mı müzakirə edirlər? Hətta mən deyərdim ki burada korrupsiyon mexanizmlər. Çünki bu istər istəməz korrupsiyon mexanizmdir. Aydın məsələdir. Və yəni mən düşünürəm ki biz necədir? Biz hər zaman belə rəsmi götürürük də hər şeyi. Baxın Paşinyan var, dövlət var, milli maraqlar var filan. Amma məsələ burasındadır ki avtoritar liderlər və o liderlər ki hansılar ki iqtidar başına gəlir və hakimiyyətdən getmək istəmirlər. Ölənə qədər hakimiyyətdə qalmaq istəyirlər. Və Erdoğan da bu liderlərdən birisidir. İlham Əliyev də aydın məsələdir ki eynilə belə bir liderdir. Yəni bunların arasında sözsüz ki yəni korrupsiyon mexanizmləri var. Sözsüz ki bunlar bu korrupsiyon mexanizmlərində danışırlar. Mən buna əminəm. Və bu məsələdə bayaq qeyd etdim. Məsələn, qaz, neft məsələsi, sanksiyalardan kənar bu işin görülməsi. Bu korrupsiyon mexanizmidir. Bu rəsmi dövlət siyasəti deyil. Bu korrupsiyon mexanizmidir. Amma bunu sonuc etibarilə edən dövlət adamlarıdır. Məsələ burasındadır. Böyük ehtimal bunu da danışırlar. Və Ukraynada keçiriləcək, daha doğrusu İsveçrədə keçiriləcək, bu həftə keçiriləcək Ukraynana bağlı sülh sammiti. Çünki elə bir vəziyyət yaranıb ki,
Dünya sanki iki yerə parçalanıb və bir çox ölkələr açıq mövqe bildirirlər və bir qrup ölkə də var ki, açıq mövqe bildirmir. Bu mövzuda imitasiya edirlər və mən elə gəl ki, Azərbaycan Türkiyədə məhz həmin ölkələrə hal-hazırda aiddir ki, bu mövzuda imitasiya edirlər. İndi irəlidə bu mövzunu da danışarıq sözsüz ki, amma mən fikirləşirəm ki, bunu da böyük ehtimal müzakirə ediblər. Siz hesab edirsinizmi ki, Erdoğan hökumətinin Əliyev hökumətinə təsiri sülhə gəlməkdir? Yaxud qərbin sülhünə gəlməkdir. Çünki biz axı Erdoğan hakimiyyətinin özündən də qarşı ismarışlar alırıq. Məsələn, Bakıya gələndə Batıya söz atmaq, elə deyilmi? Yəni, qərbə söz atmaq. Bu baxımdan sizin fikriniz, yəni bağlı qapı arxasında Erdoğan Bakının hansı sülhdə iştirakını təbliğ edir? Rusiyanın mı, yoxsa qərbin mi? Yoxsa heç biri olmadan? Əgər belə şey mümkünsə. Məncə burada heç biri yoxdur, açığı. Amma sadəcə biz indi özümüzə sual verə bilərik ki, bu da vacib suallardan birisidir. Məsələn, İlham Əliyev daha çox kimdən asılı vəziyyətdədir? Rusiyadan yoxsa Erdoğan iqtidarından asılı vəziyyətdədir? Mənim cavabım şəxsən ondan ibarətdir ki, təbii ki, hər ikisindən asılıdır. Amma mən hesab edirəm ki, Rusiyadan qat-qat daha çox asılıdır. Və təbii ki, elə bir məsələ yoxdur ki, məsələn, Erdoğan ona İlham Əliyevə elə bir təzyiq göstərsin və yaxud ondan xahiş etsin və o məsələ Rusiyanın maraqları kənarındadırsa, İlham Əliyev onu həyata keçirsin. Mən buna şəxsən inanmıram. Mən belə görmürəm. Yəni, sözsüz ki. Amma Erdoğanla əməkdaşlıq məsələsi İlham Əliyevin marağında olan məsələlərdən birisidir. Niyə? Çünki bu mövzunu ciddi şəkildə imitasiya edir. Məsələn, daxildə görürsünüz də, biz Türk ailəyinə inteqrasiya etməli, bizim yolumuz Türk yoludur, biz Avropa deyilik, Avropa ölkəsi deyilik və s. Ukraynada gedən müharibə post-sovet məkanında olan ölkələri vadar edəcək ki, yeni öz xarici siyasətlərində yeni vektor axtarıb tapsınlar. Məsələn, Azərbaycanı konkret olaraq götürəndə bizdə hər zaman xarici siyasi vektor nə olub, yəni tarixən baxanda. O, hətta nümunə çəkirəm, Cəlil Məmməd Quluzadənin Anamın kitabı əsəri vardı. Orada üç qardaş var. Biri Rusiya meyilli idi, biri Osmanlı, yəni Türkiyə meyilli idi, obisi də İran meyilli idi. Yəni, 19-cu əsrin sonu, 20-ci əsrin əvvəlində 3 dənə vektor var idi. Azərbaycanın belə yaxınlaşacağı, yaxud dünyaya inteqrasiya edə biləcəyi vektor. O zaman indi İslamçı belə fikirlər, düşüncələr bugünkü Azərbaycanla müqayisədə götürəndə daha çox idi. Yəni hələ ölkə əhalisi bu qədər yəni təhsilli və s. deyildi və yaxud o inkişaf yolunu keçməmişdi, müstəqil olmamışdı və s. və əlaxıra. Amma bugün, məsələn, İslam vektoru artıq Azərbaycanda yoxdur. Niyə yoxdur? Çünki o İslam vektorunu irəli çəkən yalnız şiəlik ola bilər. Onun da əsas lokomotivi, lideri İrandır. İranın dünyada vəziyyəti elədir ki, iqtisadiyyatı inkişaf etmir, sanksiyalar altındadır. Yəni, dünya siyasətinə istədiyi kimi, yəni qlobal şəkildə müdaxilə edə bilmir. Etdiyi müdaxilələr də yalnız Ərəb dünyasındadır və yaxud İslam dünyasında o terörist təşkilatları maliyyələşdirmək, onlara dəstək vermək bu səviyyədədir. Bir dənə kim qalır? Rusiya qalır və türkçülük və yaxud turancılık bu qalır müəyyən mənada və indi də yeni bir vektor yaranıb. Biz elə bil ki, bunu vaxtı ilə Rəsulzadə, ondan əvvəl də Əli bəy Hüseynzadə avropalaşmaq, sonra masirləşmək kimi bunu təqdim etdilər. İndi də bu, yəni biz müstəqilliyimizi bərpa edəndən sonra Avropa institutlarına, Qərb institutlarına və yaxud da Avro-Atlantik məkana inteqrasiya. Bu da yeni bir vektordur. Elə deyil. Və İlham Əliyev bu üçündən birini seçməlidir. Əgər Rusiya məğlub olacaqsa Ukraynada, qalır ikisindən birisi ya Avro-Atlantik məkana inteqrasiya, ya da ki, türkçülük mövzusunun davamı. Bu türkçülük mövzusu daha çox buna sərf edilir. Niyə? Çünki
Orada kimler? Hamısı avtoritarlardır. Türkmenistan'dır, Özbekistan'dır vesaire, yani Kazakistan'dır, bunları bilirim. Avtoritar ülkeler öz hükümü, yani Azerbaycan. Ama bu vektörü yürütmek için Azerbaycan, İlham Əliyevə kim lazımdır? Erdoğan kimi bir şəxs lazımdır. Yani Erdoğan olmayacaksa, diyelim ki, Erdoğan'ın yerine CHP hakimiyeti gelecek. CHP hakimiyeti gelecekse tamamıyla başka bir xarici siyaset, daha farklı daxili siyaset yürütməyə başlayacak ve tabii ki onun xarici siyaseti de ilk növbədə elə yürüttüğü daxili siyasete uygun olacak. Ve onlar dəfələrlə deyiblər ki, bizim yolumuz Avropa üzülüyünə gedən yoldur yenə də ki ve NATO'daki yerimizi daha da möhkəmləndirəcək, o zədələnən münasibətleri düzəldəcək. Ve bunu dəfələrlə deyiblər, elan ediblər. Ona göre yani Erdoğan gedəcəksə, artık bu türkçülü mövzu da bitəcək. Ona göre kalır nə? Yalnız Putin'e sığınma. Bunun başka yolu yolma. Ama bu türkçülü mövzusu hal-hazırda. Bu sadece imitasiyadır. Ve yeri gelmiş ki bu mövzu Erdoğan özü için de imitasiyadır. Çünkü Erdoğan da heç vaxt türkçülü o platformasında olmayıb. Hiçbir zaman olmayıb. Onun platforması her zaman İslamçı platformu olub. Yani Osmanlı'nın daha evvelki o itirdiği torpaqlar ki var idi, Ərəb dünyası vesaire, yani Müslümanların daha çok yaşadığı torpaqlar, orada belə söz sahibi olmak, Müslüman dünyasının liderinə çevrilmek, Türk dünyasının yok, məhz Müslüman dünyasının. İndi artık o Bahçeli ilə, MHP ilə ittifaqa giriblər artık neçə illərdir və o ittifaqa da məhkumdur, bunun başka yolu da yoxdur. Ama bu biraz başka mövzudur, biraz elektoral necə deyirlər mövzudur. Təbii ki bu məsələ də təsir edir Erdoğana ki o türkçülü mövzularını da davam etdirsin və əlavə olaraq da onun özünün avtoritar liderliyinə də dəstək verən mövzulardan birisidir. Yəni uzun sözün qısası, yəni bu məsələdə də Azərbaycan iqtidarı sözsüz ki, yəni imitasiyadır. Və Türkiyəyə, yəni daha doğrusu Türkiyə deməyim, Erdoğana məhkumdur. Amma Erdoğan olmayacaqsa təbii ki onsuz da Rusiyadan daha çox asılıdır. Putin'dən daha çox asılı vəziyyətdədir. Və o vəziyyətdə də qalacaq və yaxud bu asılıq daha da güclənəcək, belə deyək. Hal-hazırda mən, tam səmimi açıqsa deyim, Erdoğanın qərb yönümlü siyaset yürütməsini mən görmürəm. Bu mümkündür. Mümkündür. Sadəcə hələ vəziyyət o yerə gəlib çatmıyordur. Yəni, Türkiyə iqtisadiyyatı tam belə dağılma ərəfəsində olmalıdır ki, elə bir pis vəziyyətdə olmalıdır ki, Erdoğan yəni artık Qərbdən, ABŞ-dan, Avropadan çox-çox asılı olsun və onun vəziyyəti çıxılmaz olsun. Və bu çıxılmaz durumda İlham Əliyevə mən təzyiq də deməzdim. Daha çox onu yola gətirmək falan, bəlkə bunu edərdi. Amma mən bunu da əbəs hesab etdim. Açığı mən sizə. Yəni indi bu yoxdur siz hesab edirsiniz. Yox, mən indi onu görmürəm. Açığı görmürəm. İmitasiya. Yəni bilgi imitasiya yollarını axtarmaq. Belə deyək, məsələni çözmək əvəzinə, məsələni çözmək təəssüratını necə verməli, bunu müzakirə edirlər. Bir də niyyət. Mən bu vektorları filan nəyə görə dedim? Xarici siyasətin. Çünki niyyət məsələsi vardı. Niyyəti onun demokratik filan olmaq deyilsə, avtoritar rejimi saxlamaqdırsa, o yəni Rusiyadan deyelim ki 60% asılıdırsa, yəni çox asanlıqla 80%lik asılığa da gedəcək. Yəni mən buna əminəm. Təki hakimiyyəti itirməsin. Məsələ budur.